Hər vaxtınız xeyir, əzizlərim. Yenə də sizlə görüşdəyəm. Son günlər mənə verilən sualların arasında ən çox verilən sual ondan ibarətdir ki, Ukraynada gedən müharibəni 3-cü dünya müharibəsi saymaq olar yoxsa yox. Bu və digər maraqlı sualların cavabını bir gün siz eşidəcəksiniz. Gəlin, işimizə başlayaq. İlk növbədə mən Azovstalda nələr baş verir, bu məsələyə aydınlıq gətirmək istəyirəm. Ona görə ki, Azərbaycanın teleməkanında Rusiyanın aparıcı telekanalları yayımlanırlar. Ancaq Ukraynanın telekanalları demək olar üçün yoxdur. Ona görə də biz yalnız bir tərəfli təbliğatı bəzən eşidirik və həmin o bir tərəfli təbliğatda da bir çox məsələlərə aydınlıq gətirməyin əvəzinə, əksinə orada dezinformasiya çox yayılır. Birincisi, mən ondan başlamaq istəyirəm ki, Azovstalı müdafiə eləyən Ukrayna əsgərləri təslim haqqında qərar verməyiblər. Bu qərarı Ali Başkomandan Ukraynanın prezidenti Zelenski verib və Ukrayna Silahlı Qüvvələrinin rəhbərləri verib. Gəlin, əvvəlcə Zelenskinin bu haqda bəyanatına bir diqqət yetirək. Qeyd etmək istərdim ki, Ukrayna qəhrəmanlarının Ukraynaya sağ olmaları lazımdır. Bu bizim prinsipimizdir. Düşünürəm ki, hər bir adekvat insan bu sözlərin mənasını başa düşər. Mariupolun müdafiəçilərinin xilas edilməsi əməliyyatı bizim ordumuz və kəşfiyyat zabitləri tərəfindən həyata keçirilib. Hərbiçilərin evə qaytarılması üzrə işlər davam edir. Bu işdə həssaslıq tələb olunur və zaman lazımdır. Ukrayna prezidentinin və Ukrayna Silahlı Qüvvələrinin rəhbərlərinin bu tipli bəyanatlarından sonra, rəsmi bəyanatlarından sonra Azovstalı müdafiə eləyən komandirlər də video görüntülər yaydılar və qeyd elədilər ki, biz bütün riskləri başa düşürük, ancaq qərar verilib və biz bu qərarı yerinə yetirəcəyik və silahları yerə qoyacaq. Ukrayna rəhbərliyi bu qərarı verəndə nələri xüsusi vurğuluyor? Ukrayna rəhbərləri deyirlər ki, Mariupolu, ondan sonra Azovstalı müdafiə eləyən Ukrayna əsgərləri 2 aydan artıqdır ki, mühasirədə döyüşüblər. Rus ordusunun təqribən 20 min canlı qüvvəsini gəlb eləyiblər öz üzərinə. O qüvvələr üçün hücuma keçməlidirlər Zaporojye istiqamətində, Odessa istiqamətində. Onlar 2 aydan artıqdır ilişib qalıblar Mariupol tərəfdə və bu da imkan verib Ukrayna ordusuna həmin başqa şəhərləri müdafiə eləmək üçün orada müdafiə sistemlərini yaratmağa. 2 ay müharibə dövründə bu böyük bir müddətdir və Mariupolu müdafiə eləyən qəhrəman Ukrayna əsgərləri bu fürsəti, bu imkanı öz ordusuna veriblər. Və bundan sonra artıq Ukrayna rəhbərliyi bəyan edir ki, bizə onların həyatı lazımdır. Biz istəyirik onları xilas etmək. Ona görə də qəhrəmancasına vuruşublar. İndi isə silahları yerə qoyub həyatlarını xilas etməlidirlər. Bu, Ukrayna rəhbərliyinin, dediyim kimi, qərarıdır. Və bundan sonra biz nələri görürük? Müxtəlif bəyanatlarda mesajlar verilir ki, pərdə arxasında çox ciddi razılıqlar var, razılaşmalar var və Mariupolu müdafiə eləyən, Azovu müdafiə eləyən əsgərlərin taleyi ilə bağlı beynəlxalq vasitəçilərinin köməkliyi ilə çox ciddi razılaşmalar mövcuddur. Şəxsən mən bu kadrlara baxanda görürəm bu razılaşmaların müəmmir şartlarını. Misal üçün, Beynəlxalq Qırmızı Xaç Komitəsi silahları yerə qoyan əsgərlərin daimi yanındadırlar. Onlar silahları yerə qoyanda da, tibbi məsələlərdə onlara tibbi yardım göstəriləndə də və bütün başqa məsələlərdə də Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri daimi bu əsgərlərin yanındadır. Bu da həmin o razılaşmaların tərkib hissəsidir. Buna Rus qoşunların rəhbərliyi başqa yerlərdə təslim olan əsirə düşən Ukrayna əsgərlərinlə bağlı heç vaxt belə güzəştlərə getməyiblər və belə qərarlar verməyiblər. Hiss olunur üçün Rusiya telekanallara da müəyyən bir göstərişlər verilib. Bu mövzuda danışan həm aparıcılar, həm ekspertlər çalışırlar ki, hansısa artıq əskik ifadələrdən istifadə etməsinlər. Və bunu biz bu telekanallarda, bax, bu dəyişikləri indi hal-hazırda görürük. Ukrayna tərəfinin verdiyi mesajlarını biz belə başa düşürük ki, bu razılaşmalar çox
çətindir, mürəkkəbdir və son nəticədə Ukrayna gözləyir ki, həmin əsgərlər Ukraynanın nəzarət etdiyi ərazilərə qayıdacaqlar. Yəni onlar faktiki olaraq azad olunacaqlar. Bu ola bilsin ki, qarşılıqlı olacaq. Əsir düşən Rus əsgərlərindən onları dəyişəcəklər. Bütün hallarda demək olar ki, Azovstalın müdafiəsi ilə bağlı artıq bu tarixi proses, bu böyük bir salınama artıq başa çatıb və mən onu qeyd edə bilərəm ki, bu salınama dünya tarixinə qəhrəmanlıq salınaması kimi düşüb. Hətta 2-ci dünya müharibəsində o məşhur Brest qalası ilə biz bunu müqayisə etsək, Mariupolu və Azovstalı müdafiə edən əsgərlər 2 dəfə daha çox müddətdə tam müasirədə döyüşdülər və ona görə də onların taleyi ilə indi bütün dünya maraqlanır. Mən artıq dedim ki, mənə tez-tez suallar verilir son günlərdə. Ukraynada baş verən bu hadisələr 3-cü dünya müharibəsinin başlanışıdır mı? Bunu belə qiymətləndirmək olar mı? Gəlin əvvəlcə 2-ci dünya müharibəsi nə cür başlanmışdı? Ona bir nəzər yetirək. 2-ci dünya müharibəsi sentyabrda 1939-cu ildə başladı və ilkin mərhələdə Almaniyaya qarşı 3 ölkə vuruşurdu. Bu, Böyük Britaniya, Fransa və Polşa. Böyük Britaniyanın təqribən 4 ölkə dominionları var idi, yəni onun mandatından idarə olunan dövlətlər idi. Onlar da rəsmən formal olaraq bu mübarizəyə qatılmışlar. Yəni 7 dövlət anti-Hitler koalisiyasında təmsil olunurdu. Təbii ki, onlar hamısı vuruşmurdu. Bir çoxları o 4 dominion dövlətlər də daha çox maddi yardım edirdilər, köməkli edirdilər uzaqdan uzağa. 42-ci ildə artıq Hitler ordusu Sovetlər Birliyinə hücum edib, artıq Yapon ordusu hücum edib Pearl Harbor'da ABŞ-a qarşı. Ona görə də anti-Hitler koalisiyası çox böyümüşdü. 42-ci ildə 26 dövləti birləşdirirdi anti-Hitler koalisiyası. Mən bu rəqəmləri xüsusi vurğulamaq istəyirəm. 39-cu ildə 7 dövlət, 42-ci ildə 26 dövlət. Necə bu rəqəmləri vurğuluyorum? Ona görə ki, Ramşay hərbi bazasında Ukrayna hərbi dəstək koalisiyası formalaşanda həmin görüşdə 43 ölkənin müdafiə nazirləri iştirak edirdilər. Demək olar ki, BMT-nin Təhlükəsizlik Şurasının 5 daimi üzvündən 4-ü artıq bu savaşa bu birbaşa ya dolayısıyla qatılıblar. Yəni, Çin bir neytral mövqədədir, ancaq Rusiya qarşı Birləşmiş Amerika Ştatları, Böyük Britaniya və Fransa, yəni BMT-nin 5 daimi təhlükəsizlik şurasının üzvlərindən 4-ü artıq bu savaşda iştirak edirlər. Ona görə də bütün bunları nəzərə alaraq, mən hesab edirəm ki, Rusiya-Ukrayna müharibəsini 3-cü dünya müharibəsinin ilkin mərhələsi kimi də qiymətləndirmək olar. Düzdür, burada müəyyən imkanlar var ki, bu elə ilkin mərhələdə bunu dondurmaq ya da hansı bir razılığa gəlmək. Ancaq eyni zamanda nəzərə almaq lazımdır ki, bu qarşıdurmanın daha da genişlənməsi ehtimalı da az deyil və onu da nəzərə biz almalıyıq. Rusiya-Ukrayna müharibəsini 3-cü dünya müharibəsinin ilkin mərhələsi kimi qiymətləndirəndə mən təkcə bu prosesə cəlb olunan dövlətlərin sayını nəzərə almıram. Eyni zamanda nəzərə almaq lazımdır ki, Rusiya-Ukrayna savaşı istənilən nəticəsi ya Rusiyanın məğlubiyyəti, ya Rusiyanın qələbəsi, bütün hallarda hər bir nəticə Avrasiya adlanan, dünya geosiyasətinin ürəyi sayılan məkanda güclərin balansını köklü şəkildə dəyişəcək. Və öz təsiri baxımından bu 1-ci ya 2-ci dünya müharibəsinin nəticələrindən fərqlənməyəcək. Biz artıq tamam başqa Avrasiya məkanını görəcəyik bu müharibə başa çatandan sonra. Yenə deyirəm, fərqi yoxdur hansı nəticə ilə o başa çatacaq. Kim məğlub olacaq, kim qalib gələcək? Avrasiya məkanında güclərin balansı tamamilə dəyişəcək. Son proseslərdə
açıq aydın göstərir ki, NATO da öz funksiyalarını dəyişir və NATO qlobal güc mərkəzinə çevrilir. Əvvəllər NATO, siz bilirsiniz, bu Avro-Atlantik məkanın bir təşkilatı idi. Avropa ilə ABŞ və Kanada bir yerdə bu təşkilatı yaratmışlar. Ancaq son dövrlərdə faktiki olaraq bu yeni dünya düzeninin formalaşması uğrunda şiddətli mübarizə başlayanda, Rusiya-Ukrayna müharibəsi başlayanda biz görürük ki, misal üçün, Sakit Okean regionunda da ABŞ və onun müttəfiqləri müəyyən bir hazırlıq işləri görürlər. İlk növbədə AUKUS təşkilatı yaradıldı. ABŞ, Yeni Zelandiya və Avstraliya orada təmsil olunublar. Ancaq bəzi ABŞ-a yaxın ölkələr də Yaponiyada, Cənubi Koreyada dəvət alıb həmin təşkilatla üzv olmaq üçün. Və dediyim kimi, Ramstein bazasında keçirilən görüşdə 40 ölkə təmsil olunmuşdu. Onun yalnız 30-u NATO-nun üzvləri idi. Ondan artıqsa dövlət NATO-nun üzvü deyil və onların çoxu da yaxın şərqdə, yoxsa Sakit Okean tərəfdə yerləşən dövlətlərdir. Onlar da NATO-ya qoşulmaq ya da NATO ilə əməkdaşlıq etmək marağındadırlar. Bu təsadüfi deyil. Onun üçün hər bir bu birliyin başında ABŞ durur. NATO-da ABŞ liderliyi edir. Bu AUKUS yaranıb təşkilat. Ona da liderliyi orada ABŞ-a məxsusdur. ABŞ-ın birbaşa Yaponiya ilə, Cənubi Koreya ilə sazişləri var. Təhlükəsizlik məsələlərdə qarant durur bu ölkələrə. Bu deməkdir ki, addım-addım bütün bax bu ABŞ-ın ətrafında birləşən qüvvələr bir təşkilat çərçivəsində artıq birləşə bilərlər. Bu da NATO-nu artıq qlobal güc mərkəzinə çevirəcək. Bu dünya tarixində ilk dəfə olaraq belə böyük hərbi blok, bütün qitələrdə fəaliyyət göstərən hərbi blok formalaşa bilər. Yalnız bir sıra ölkələr, misal üçün Çin və Hindistan, hələ bu mübarizədə neytral mövqe nümayiş etdirirlər, çalışırlar ki, bu prosesdə tərəf kimi göstərməsinlər. Təbii ki, bizi bu prosesdə ilk növbədə öz dövlətimiz maraqlandırır. Azərbaycanın taleyi və Azərbaycanın gələcəyi maraqlandırır. Bu başdan deyim ki, bu 2-ci Qarabağ savaşında əldə etdiyimiz o böyük zəfərdən sonra NATO-nun üzvləri arasında 2-ci orduya malik olan qardaş Türkiyə ilə Şuşa deklarasiyası faktiki olaraq hərbi siyasi ittifak yaradandan sonra dünyanın aparıcı dövlətləri Azərbaycana bu regionun, Cənubi Qafqaz regionunun hərbi, siyasi və iqtisadi lideri kimi baxırlar. Bu gözlə bizi görürlər. Və bu yanaşmanı biz bu günlərdə Cənab Biden'in Azərbaycan prezidentinə ünvanlanmış məktubunda da açıq aydın gördük. Joseph Biden, Amerika Birləşmiş Ştatlarının prezidenti. Hörmətli Cənab Prezident, sizi və Azərbaycan xalqını Müstəqillik günü münasibəti ilə Amerika xalqı adından təbrik edirəm. Biz bu il Amerika Birləşmiş Ştatları ilə Azərbaycan Respublikası arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyini qeyd edirik. Ötən 30 il ərzində enerji mənbələrinin şaxiləndirilməsi və beynəlxalq təhlükəsizlik sahələrində əməkdaşlığımız tarixin mühüm anında öz bəhrəsini verir. Azərbaycan, Avropa və dünya bazarlarının təhlükəsizliyinin təmin olunması və sabitləşdirilməsində önəmli rol oynayır. Azərbaycanın Ukraynanın suverenliyinə dəstəyi, habilə Ukraynaya göstərdiyi humanitar və enerji sahəsində yardımı vacib ismarış verir. Biz həmçinin sizin terrorizmə qarşı qlobal mübarizəyə verdiyiniz əhəmiyyətli töhfələrinizi təqdir edirik. Rusiyanın Ukraynaya qarşı müharibə ilə beynəlxalq təhlükəsizliyin əsas sütunlarını sıradan çıxarmağa çalışdığı bu qlobal qeyri-sabitlik dönəmində Amerika Birləşmiş Ştatları Azərbaycanın müstəqilliyi və suverenliyinə öz dəstəyini bir daha təsdiq edir. Biz qarşıdan gələn illər və 10 illiklərdə münasibətlərimizi daha da genişləndirmək arzusundayıq. Müstəqillik günündə Azərbaycan xalqına ən xoş arzularımı ifadə edirəm. ABŞ prezidentinin məktubunda çox vacib məqamlara toxunub. Və bizim üçün bu çox xoş sözlərdir. Ancaq eyni zamanda mən bir şərhlərə də mən ehtiyac duyuram. Azərbaycanın apardığı xarici siyasət müstəqil dövlətin müstəqil xarici siyasətidir. Biz hansısa bir adımlar atanda kiminsə xoşuna gəlmək üçün bunu etmirik. Bu mənada vaxtaşırı Azərbaycanın hansısa bir adımları
Vaşinqtonun baxışlarından üstə düşmür. Bəzi adımları Moskvanın baxışlarından üstə düşmür. Buna baxmayaraq, Azərbaycana həm qərbdən, həm şərqdən hörmətlə yanaşırlar. Və bu məktubda da bu öz əksini tapır. Ona görə ki, hamı başa düşür. Azərbaycan ikili standartlardan irəli gələn siyasət yürütmür. Azərbaycanın konkret mövqeyi var və bu mövqe müəyyən prinsiplərə əsaslanır. Ukrayna bizim dəstəyimiz də həmin prinsiplərə əsaslanır. Başqa məsələlərdə də biz prinsipial mövqədən çıxış edirik. Və bu mənada mən isə bilirəm, bir daha vurgulamaq çox vacibdir. Azərbaycan xarici siyasətində müstəqil mövqədən çıxış edən, öz gücünə arxalanan, öz strateji mütəfiqi Türkiyə ilə hərbi siyasi ittifaqa arxalanan bir dövlətdir. Və belə bir mövqe get-gedə dünyada daha böyük hörmətlə qarşılanır. Nəyin üçün kimdənsə asılı vəziyyətə düşüb, hansısa bir düşərgənin alətinə çevrilməkdir. Ona görə də bu şərhi verməyə mən özümə borc bildim. Litva prezidentinin Bakıya səfəri zamanı Azərbaycan prezidentinin çox vacib açıqlaması oldu. Ermənistanla aparılan danışıqlarla bağlı. Gəlin, əvvəlcə prezidentin dediklərini bir diqqətlə qulaq asaq. Brüsseldə aprelin 6-sında keçirilmiş görüş zamanı razılaşdırılmışdır ki, aprelin sonuna qədər hər iki tərəf işçi qrup yaradacaq və onlar artıq öz fəaliyyətinə başlayacaqlar. Azərbaycan işçi qrupunu vaxtında yaratmışdı və nümayəndə heyətini ezam etməyə hazır idi. Bu, erməni tərəfi ilə razılaşdırılmışdı. Yeri gəlmişkən, sərhədlə bağlı ilk görüşün keçirilməsini təklif edən Ermənistanın Xarici İşlər Nazirliyi olmuşdu. Azərbaycan həmin təklifi qəbul etmişdi və biz nümayəndə heyətini göndərməyə hazır idik. Lakin sonuncu gün, aprelin 29-unda Ermənistan artıq razılaşdırılmış görüşü ləğv etdi. Bu çox məyus edici məsələdir. Daha məyus edici isə yenə də Ermənistanın ilkin təklifindən irəli gələrək 7-11 may tarixlərində sərhəddə yeni görüşün keçirilməsi təklifimizdən də Ermənistanın imtina etməsi oldu. Beləliklə, indiyədək biz Ermənistandan hər hansı yeni tarixləri gözləyirik ki, işə başlayaq. Çünki bu cür məsuliyyətsiz mövqe əlbəttə ki, narahatlıq doğurur. Azərbaycan hər zaman öhdəliklərə sadiq olur. Aprelin sonuna qədər görüşə hazır olduğumuzla bağlı, Avropa İttifaqı Şurasının prezidentinin iştirakı ilə söz verilmiş isə biz buna sadiq idik. Lakin biz eyni məsuliyyəti Ermənistan tərəfindən də görməliyik. Digər sözlə, bizdə müəyyən nişbinlik olsa belə, Ermənistan hökumətinin belə manevrləri və çox qəribə addımları əslində yaranan müəyyən etimadı pozur. Artıq neçənci dəfədir ki, biz erməni tərəfinin belə qeyri-ciddi əcaib hərəkətlərinin şahidi oluruq. Nikol Paşinyan Moskvanın vasitəçiliyi ilə Azərbaycanla əldə etdiyi bütün razılıqları demək olar üçün pozur. Razılıqlar əldə olunandan sonra qaçır gedir Brüsselə, başlayır həmin məsələləri Avropa Birliyi ilə də müzakirə etməyə. Avropa Birliyində, Avropa İttifaqında, Brüsseldə növbəti görüş xahiş edilir və Azərbaycan onda iştirak edilir. Yenə də həmin razılıqlar orada təsdiq olunur. Ancaq ondan sonra yenə də erməni tərəfi həmin razılıqları yerinə yetirmir və qaçır Moskva ilə məsləhətləşməyə. Gəlin, ümumiyyətlə, bax, bu görüşlərin xronologiyasına diqqətlə baxaq və biz açıq aydın görərik ki, erməni tərəfi nə Brüsseldə, nə Moskvada əldə olunan razılıqları yerinə yetirmək fikrində deyil. 9 noyabr 2020-ci il razılaşmadan sonra, faktik olaraq bu Ermənistanın kapitulyasiyası idi, tərəflər arasında müxtəlif o sazişdən irəli gələn məsələləri həll etmək üçün işlər aparılmalı idi. Və 2 aydan sonra, 2020-ci ilin yanvarın 11-də Moskvada üç tərəfli görüş keçirildi
Və həmin görüşdə qərar alındı ki, kommunikasiyaların açılması ilə bağlı baş nazirin müavinləri səviyyəsində iki qrupu yaradılsın və bir neçə aydan sonra artıq onlar hazır layihələri təsdiq eləməli idilər. Ancaq bu proses 2021-ci ilin sonuna qədər davam etdiyi müxtəlif görüşlər oldu, heç bir nəticə olmadı. Və nəhayət 2020-ci ilin noyabrın 26-sında Soçi'da görüşü oldu. Siz xatırlayırsınız həmin görüşü və orada Rusiya Prezidenti Putin faktiki olaraq jurnalistlərin gözü qarşısında məcbur elədi Paşinyanı etiraf etməyə üçün bu ilin sonuna kimi, yəni 2021-ci ilin sonuna kimi kommunikasiyalarla bağlı müəyyən bir qərarlar verilməlidir və artıq sənədlərin demarkasiya və delimitasiya məsələlərlə bağlı da işi qrupu yaradılmalıdır. Ancaq onun üstündən də nə qədər vaxt keçdi, yenə də erməni tərəfi bu məsələlərdə heç bir razılığa gəlmədi. Əksinə, o getdi, Brüsseldə danışıqlar aparırdılar onlar və çalışırdılar bu prosesi, bu danışıqlar prosesini Avropa İttifaqına, Brüsselə aparsınlar. Nəticədə 13 dekabrda Brüsseldə artıq üç tərəfli görüş oldu Charles Michel'in iştirakı ilə və demək olar ki, Moskvada və Soçidə əldə olunmuş razılıqlar orada bir daha bəyan edildi və qərara gəldi üçün, bax, bu iki istiqamətdə vacib işlər aparılmalıdır və aprelin 6-sında isə çox ciddi bir açıqlama oldu növbəti görüşdən sonra üçün. Tərəflər razıqa gəliblər, demarkasiya və demilitasiya üzrə komissiya yaradılsın və sülh sazişin hazırlanması ilə bağlı Xarici İşlər Nazirləri artıq müəyyən işə başlamalı idilər. Ancaq erməni tərəfi necə bu Moskvada və Soçida əldə olunmuş razılıqları pozurdu, bu Brüsseldə elan olunmuş razılıqları da pozur və indi prezidentin bu açıqlamasından aydın görünür üçün Brüsseldə də nəzərdə tutulmuş o vaxtları, deadline-ları erməni tərəfi pozur və heç bir müsbət nəticə əldə etmək mümkün olmur. Və hər dəfə biz görürük üçün Brüsseldə bir razılıq əldə olunanda Moskvadan bu etirazla qarşılanır, həm Brüsselə qarşı, həm Ermənistana qarşı. Ona görə ki, Moskva da cürət başa düşür üçün bu iki başda oyunu aparan Azərbaycan deyil, bu Ermənistandır. O çalışır Moskva ilə Brüssel arasında müəyyən bir güya üçün böyük bir geopolitik oyun oynamaq. Və demək olar ki, indi Ermənistan yenidə köhnə əməllərindən əl çəkməyərək həm Moskvanın, həm Brüsselin, həm də Bakının gözündə geri ciddi dövlət kimi özünü göstərir. Erməni dövləti həm Moskvanın ətəyindən yapışır, həm Brüsselin ətəyindən yapışır. Moskva ona lazımdır ki, Ermənistanın təhlükəsizlik garantiyasını versin. 102 nömrəli hərbi baz orada yerləşir. Ermənistan Xarici Təhlükəsizlik müqaviləsinin təşkilatının üzvüdür. Ancaq pulları və siyasi dəstəyi İrvan Brüsseldən almaq istəyir, ABŞ-dan almaq istəyir. Onun üçün onların pulları daha çoxdur. Ancaq bu qüvvələr bir-birindən indi geopolitik savaşdadılar və Ermənistan ona görə bir seçim etməlidir. Seçim edə bilməyəndə, bax, danışıqlar prosesində bu günə düşür. Bir gün İrvan qaçır Moskvaya, razılığa gəlmək üçün sabah qaçır Brüsselə. Nə oradakı razılıqları yerinə yetirir, nə buradakı razılıqları yerinə yetirir. Bu vaxtı dəfələrlə demişəm, Azərbaycanın belə bir problemi yoxdur. Azərbaycan fərq etmir. Bu razılaşma Moskvada da əldə oluna bilər, Brüsseldə də əldə oluna bilər. Biz müstəqil dövlətik, öz gücümüzə arxalanırıq. Bizim nə Moskvadan, nə Brüsseldən belə asacağımız yoxdur. Bu mənada Azərbaycan səbrlə çalışır bu prosesi axıra çatdırsın və real nəticələr əldə etsin. Ermənistan isə bu günə kimi hələ də vırnıxır iki tayın arasında bilmir hansını seçsin və artıq bu bezdirir bütün tərəfləri. Hiss olunur ki, Moskva da bunların bu hərəkətlərindən bezib. Hətta Brüssel rəsmiləri də müəyyən açıqlamalar verəndə son günlərdə biz hiss edirik onların açıqlamalarında da müəyyən bir narahatçılığı və narazılığı. But it's also a moment. Avropa İttifaqı Ermənistan və Azərbaycan arasında əldə olunmuş razılaşmaları dəstəkləyir və iki ölkə arasında razılığın əldə olunması üçün səylərini davam etdirir. Əgər razılıq əldə olunarsa, biz çox şad olarıq. Gözləmək olardı ki, erməni tərəfi öz hislətinə uyğun olaraq Moskvada gedib son dəfə danışıqlar
aparandan sonra və Moskvada onların Xarici İşlər Naziri müxtəlif bəyanatlar verəndən sonra çalışacaq növbəti raundu Brüsseldə təşkil olunsun. Elə belə də oldu, Avropa İttifaqı təşrif elədi belə bir görüş keçirməyə və Azərbaycan Prezidenti Brüsseldə səfərdədir. Dünya siyasətçilərinin və ekspertlərinin diqqət mərkəzində NATO-nun genişlənmə prosesidir və Türkiyənin bu məsələdə çox qəti mövqe ortalığa qoymasıdır. Türkiyə deyir ki, Finlandiya və İsveç uzun illərdir terrorçu təşkilatlara dəstək verir, separatçı təşkilatlara dəstək verir və ona görə də Türkiyə bu dövlətlərin NATO üzvlük məsələsində müsbət qərar verə bilməyəcək. İngiltərənin, Finlandiyanın, onların görüşmə tələbləri var. Onlarla görüşmələrimiz olacaq. Aynı şekilde Stoltenberg'le de bir görüşmemiz olacak. Tabii bütün bu görüşmeleri biz aramızdaki telefon diplomasisini kesmemek adına yapmaya devam edeceğiz. Ama açık ve net söylediğimiz nedir? Her şeyden önce bu terör örgütlerinin bütün belgeleri, bilgileri bizde olduğuna göre ve bunun mağduru da biz olduğumuza göre lütfen NATO'nun teröre karşı hassasiyetlerini biliyorsak, NATO'nun bir güvenlik örgütü olduğunu biliyorsak, bir güvenlik örgütü olan NATO'ya böyle bir terör örgütünün alınmasını da biz evet diyemeyiz. Bunu İsveç için de aynen düşünüyorum. Aynı şekilde Finlandiya için düşünüyorum. Ve şu anda Avrupa Birliği üyesi ülkelerin birçoğu şu anda bu terör örgütlerinin bırakın kabullenmeyi kendi parlamentolarında bunlara konuşmalar yaptırtıyorlar. Kendi parlamentolarında bunlara yer veriyorlar, imkanlar sağlıyorlar. Silah, mühimmat temini yapıyorlar. Bunları şimdi biz biliyoruz, görüyoruz ve bütün bunları mağduru da biz olduğumuza göre kimse kusura bakmasın bu terör örgütlerinin bir güvenlik örgütü olan NATO'ya girmesine biz evet diyemeyiz. İndi Erdoğan'la danışmalar aparılır, Türkiye'nin Xarici İşler Nazirliği'nden danışmalar aparılır. Bütün dünya bu meseleni müzakere edilir. Biz de aydın söhbette İbrahim Nebeoğlu'yla bu meseleni müzakere etmeye karar geldi. İbrahim Bey, hoş gördük sizi aydın söhbette azim. Hoş gününüz olsun Eldar Bey. Azim, biz sizi tez-tez narahat edirik bir neçə səbəbdən. Birincisi, Azərbaycan-Türkiyə birliği artıq mövcuddur. Biz həmi qardaş ölkəyi, həmi siyasi və hərbi ittifaqdayıq. Ona görə harada Türkiyə var, orada da Azərbaycan var. Harada Azərbaycan var, orada Türkiyə var. Ona görə də biz birbaşa bu məsələlərlə yaxın maraqlanırıq, tanış olmaq istəyirik. İkincisi də Türkiyənin rolu indi dünyada gedən bu proseslərdə günü-gündən daha da artır. Mən bu gün istəyirəm bizim söhbətimizin mərkəzinə gətirim bu İsveç və Finlandiya məsələsini. Türkiyənin bu NATO-nun mühüm bir genişlənməsinə embargo qoyması, veto qoyması bu müvəqqəti mi haldır? Bəzi ekspertlər deyirlər ki, bunu yaxın zamanlarda aradan götürəcəklər, Türkiyənin razılığa gəlinəcək. Siz nə düşünürsünüz bax bu məsələ ilə bağlı? Çox sağ olun Eldar müəllim, xoş sözlərinizə görə. Həqiqətən də sizin sözlərinizlə razılaşmamaq mümkün deyil. Çünki Türkiyə-Azərbaycan və Azərbaycan-Türkiyə münasibətləri indiki dövrdə görülməmiş bir inkişaf içindədir və tamamən başqa bir müstəvidə, başqa bir dünyaların münasibətləridir və bu da son zamanlar əldə edilən həm iqtisadi, həm siyasi yaxınlaşma və ortada olan ciddi iqtisadi layihələrlə bağlıdır. Amma məncə artıq burada bəzi daşlar Türklərin təbirincə desək yerinə oturur. Çünki bugün gördüyümüz Türkiyə əvvəlki Türkiyə deyil, 10 il əvvəlki, 20 il əvvəlki Türkiyə deyil. Əgər NATO ilə bağlı başlayırıqsa söhbətimizə, mən bəri başdan onu deyim ki, Türkiyənin əslində Şimali Alyansla veto təşəbbüsləri
tarixdə çox da yaxşı imtihan verməyibdi bu günə qədər. Məsələn, mən yadınıza salmaq istəyirəm ki, bilirsiniz ki, Türkiyənin baş nazirlərindən biri olan Tansu Çiller öz iqtidarı dövründə Türkiyənin ciddi cəhdlə Avropa İttifaqına qəbul olmağa çalışırdı və bunun üçün çox böyük əmək verirdi. Hətta iş o yerə gəlib çatmışdı ki, NATO qarşısında belə bir təşəbbüslə çıxış elədi, veto qoyacağım deyə hədələdi NATO-nu və dedi ki, əgər siz Türkiyənin Avropa İttifaqına üzvlüyünü qəbul etməsəniz, o zaman mən də NATO-nun şərqə genişləmə siyasətini veto edəcəm. Təbii ki, bu çox qısa bir müddət sonra bu hədə qorxusu, bu vetosu havadan asılı vəziyyətdə qaldı və Türkiyə-NATO münasibətləri öz axarında, olduğu axarla davam etdi. İndi həqiqətən də bunu həm Türkiyədə, həm xüsusilə də Avropa mətbuatında tez-tez xatırladılar və deyirlər ki, görəsən, Rəcəb Tayyip Erdoğan da mı həmin bu təşəbbüslə çıxış eləyib və ondan sonra geri addım atacaqdır? Və ya ikinci bir daha önəmli məsələ bu Ukrayna perspektivindən baxanda, görəsən Erdoğan buradan suyu istifadə eləyib Rusiyaya yarınmaq mı istəyir? Yəni bu olduqca gülməli və absurd görünür. Çünki Türkiyənin ilk gündən bəri çox dirayətli, çox cəsur təşəbbüsləri göz önündədir. O həm bir tərəfdən Kırım'ın Ukraynanın ayrılmaz bir parçası olduğunu deyir, həm də öbürü tərəfdən Rusiya ilə münasibətləri saxlayır. Həm Türkiyə Ukraynaya bilirsiniz ki, çox ciddi hərbi əməkdaşlıqları var. Bayraqdarlar satır, dronlar satır və digər hal-hazırda Türkiyədə istehsal olunan yeni raket sistemlərinin alması haqqında da söhbətlər gedir. Amma o biri tərəfdən də Rusiya ilə münasibətləri normal səviyyədə saxlamağa çalışır. Mən belə düşünürəm ki, bu veto məsələsində Türkiyənin irəli sürdüyü tələblər olduqca haqlı tələblərdir. Bilirsiniz ki, İsveç və Finlandiya uzun müddətdir ki, o ölkələrdə ənənəvi olaraq sol iqtidarlar, sosial demokrat ittifaqlar PKK ilə çox sıx əməkdaşlıq içindədir və Türkiyədən qovulmuş, Türkiyədə həbsə girməkdən qorxub qaçan və ya İraqda uzun müddət terror aksiyalarında iştirak edən PKK teröristləri qaçıb gedib orada yuvalanıbdılar və İsveç və Finlandiyada müxtəlif fondlar adı altında, ictimai dərnəklər adı altında orada ciddi bir şəkildə siyasi təbliğat və siyasi işlərlə məşğuldurlar və Türkiyənin bu səfərdə tələbi olduqca məntiqlidir. Mən burada icazənizlə Rəcəb Tayyip Erdoğanın çox önəmli bir sözünü xatırlatmaq istəyirəm. Bilirsiniz ki, Amerika Türkiyəni F-35 proqramından çıxartdı və Amerika Birləşmiş Ştatları bilirsiniz ki, Türkiyəni həm F-35 proqramından çıxartdı, həm də Türkiyənin ödəmiş olduğu 1,4 milyard dolları geri vermədi. Münasibətlər o gündən bugünə qədər çox gərgin bir şəkildə davam eləyir və Erdoğanın iki gün əvvəl dilə gətirdiyi o cümlə əslində Türk-Amerikan münasibətlərini və Türk-NATO münasibətlərini çox çılpaq şəkildə ortaya qoyur. Və Erdoğan dedi ki, necə olur ki, siz həm proqramdan çıxardırsınız, həm pulumuzu geri qaytarmırsınız. Pulu geri qaytarmayanda deyirsiniz ki, ittifaqın bütünlüyü üçün hərəkət edirik. Amma biz öz siyasi maraqlarımızı, öz milli mənfəətlərimizi qorumağa başlayanda siz bizə deyirsiniz ki, Türkiyə NATO-nu şantaj edir. Yəni, bunlar çox gülməlidir. Mən 2-3 gündür bu məsələ ilə bağlı Avropa mətbuatına da baxdım. Avropa mətbuatının özündə də artıq yavaş-yavaş Türkiyənin düşdüyü vəziyyəti gülməli adlandırırlar. Və mən belə başa düşürəm ki, Erdoğan hətta 2 gün əvvəlki və dünənki bəyanatlarında da sona qədər gedəcəyini ortaya qoydu və tələblərin də yavaş-yavaş qarşı tərəfdən həyata keçirilməsinə çalışacaqlar. Baxmayaraq ki, Biden-də mən dedi görüşməyə ehtiyac duymuram. Əslində o cümləni mən belə analiz eləyirəm ki, Biden əslində demək istəyir ki, yəqin ki, biz də bir qarşılıqlı addım atmalıyıq Türkiyəyə tərəf ki, ortaq bir məxrəcə gələ bilək. İbrahim müəllim, siz bu ABŞ-ın bu məsələlərdə roluna toxundunuz. Bu mövzuya uyğun məndə bir sual da var. Bilirsiniz, mənə elə gəlir ki, Finlandiya və İsveç PKK-ya yardım məsələsində öz başına bunu etmirdi. Onlar neytral
dövlətlərdir, NATO-nun üzvü deyildilər və Türkiyə qarşısında mənim ötəkləri yox idi. Mən güman edirəm ki, hansısa hətta NATO-nun içərisində olan dövlətlər kimlər üçün bu Türkiyə mən təzyiq etmək istəyirdilər. Ancaq bunu edə bilmirdilər, ona görə ki, NATO-nun içərisində ötəkləri var idi Türkiyə qarşısında. Onlar İsveçin əlindən, Finlandiyanın əlindən bu işləri görürdülər. İndi isə dünya siyasətində böyük dəyişikliklər baş verib və ehtiyac yaranıb üçün İsveçi və Finlandiyanı NATO-ya üzv etmək, bax burada Türkiyə bütün bu 10 illərlə davam edən bu oyunlara layiqli cavab verir və deyir ki, bu siyasəti yürüdən dövlətlər NATO-nun üzvü ola bilməzlər. Bu dolayısıyla elə həmin dövlətləri bax bu addıma sövq edən daha böyük dövlətlərə də bir mesajdır. Mən bunu belə başa düşürəm. Tamamilə sizlə razıyam, Eldar müəllim. Burada həm müxtəlif vektorlardan baxmaq lazımdır. Həm siz deyən müstəvidən, həm elə işin içinə Ukraynanı da salmaq lazımdır. Amma burada məncə əsas məsələ Erdoğanın və Türkiyənin bugünkü müstəqil yürütdüyü siyasətdir ki, burada Amerika həm Rusiyaya qarşı gedir, həm Türkiyəyə qarşı gedir. Yəni, biz sadə dillə desək, bir daşla iki quş vurmaq istəyir. Bilirsiniz ki, Wall Street Journal Amerikanın ən nüfuzlu orqanlarından biridir və Wall Street Journal həm də eyni zamanda Amerikanın dərin dövlətinin orqanıdır. Bunu hər kəs belə bilir və Wall Street Journal'da 3 gün bundan əvvəl baş məqalədə çox maraqlı bir məsələ qaldırılmışdı. Əslində, mən indi o məsələni deyəndə siz də razılaşacaqsınız və deyəcəksiniz ki, bu axı bugünün məsələsi deyil. Wall Street Journal deyir ki, indiki şərtlərdə, yəni 50 il bundan əvvəl indiki şərtlər olsaydı, NATO-Türkiyəni ittifaqa üz edərdi mi? Və özü də cavab verir ki, deyir ki, etməzdi. Və belə olanda ortaya belə bir sual çıxır ki, axı bu yeni məsələ deyil. Bunu hər dəfə bunlar illərdir dilə gətirirlər və deyirlər ki, biz o vaxtı tarixi səhv eləmişik, Türkiyə Şimali Alyansa ittifaqa qəbul olunmamalı idi. Yəni, bu Amerikanın dilində olan sizin o dediyiniz bir əzbərdir ki, bu əzbəri bunlar qətiyyən pozmurlar. Türkiyənin siyasi terminologiyasında buna psixolojik savaş əzbəri deyirlər. Yəni, bunu həm psixoloji savaş olaraq Türkiyənin üstünə gedirlər, həm də bu əzbər pozulmur ki, pozulmur. Amma indi sizin sualınıza başqa bir perspektivdən baxmaq lazımdır məncə. Bəs Türkiyə İraq ərazisində və Türkiyə torpaqlarının bir hissəsində Kürdistanın qurulmasına göz yumsaydı, Suriyada olub bitənlərə göz yumsaydı və ya Amerikanın Suriyada at oynatmasına göz yumsaydı və ya Rusiya ilə Suriyada çatışmağa, Türkiyəni Rusiya ilə münasibətlərin körlənməsinə sövq eləsəydi, onda Amerika bu fikrindən vazgeçərdi mi? Təbii ki, vazgeçərdi. Yəni, Amerika Türkiyədən istədiyini əldə eləyə bilmir, Amerika Türkiyəni yerində otuzdurmaq istəyir və buna nail ola bilmir. 50 ildir müxtəlif bəhanələrlə ortaya atılan, gah F-35-dən uzaqlaşdırır, gah hava müdafiə sistemini zəiflətmək istəyir. S-400-lərə tərəf meyil eləyir və oradan məcbur olaraq Rusiyadan S-400-ləri alır, onu kongresdən keçirtmir, F-35-i pulunu vermir və bu da azmış kimi, sizin dediyiniz kimi, digər ölkələrin əli ilə Türkiyəni də zəiflətmək istəyir, bölgədə Rusiya da zəiflətmək istəyir. Və Türkiyədə də bunu anlamaqda çətinlik çəkirlər ki, bu müharibədə Türkiyənin dəstəyi olmasaydı, NATO bu son 3-4 ayın ərzində gözümüzün önündə bu qədər güclənməz və NATO bilirsiniz ki, artıq öz əhəmiyyətini itiribdir, gücdən düşübdür, heç bir işə yaramır və bu Türkiyənin sayəsində bu qədər bir şahlanışa keçdi və bölgədəki o status quo-nu bərpa eləməyə başladı. Yəni, bunları həqiqətən də neytral gözlə baxıb anlamaqda insanlar çox çətinlik çəkirlər. İbrahim müəllim, mən ümumiyyətlə belə məsələlərə kifayət qədər soyuqqanlıqla yanaşıram. Geosiyasət elə bir məsələdir ki, hətta sənlə bir hərbi blokda olan dövlətlərin də həddən artıq güclənməsini bəzi ölkələr belə narahatçılıqla qəbul edirlər. Siz dediyiniz bütün məsələlər onunla bağlıdır ki, Türkiyə son 10 illərdə çox böyük inkişaf yolu keçib, sıçrayış yolundan. Türkiyənin indi ortalığa qoyduğu hərbi texnologiyaların
Bəziləri ABŞ'da yoxdur. İndi Türkiyə hərbi sənaye kompleksinin istehsal elədiyi müasir silahları almaq üçün onlarla dövlətlər növbəyə dayanırlar və Türkiyə artıq NATO'da nə qərar qəbul olundu baş üstə demir. Türkiyənin öz milli maraqları var və Türkiyə çalışır həmin o milli maraqları da həyata keçirsin. Elə götürək bizim Cənubi Qafqazda baş verən hadisələri. ABŞ'a qalsaydı, NATO'nun başqa üzvləri, Fransa kimi var, Almanya kimi onlara qalsaydı, bəlkə də Türkiyə gərək bizə heç bir dəstək, mənəvi dəstək verməyəydi. Azərbaycan meydanında tək vuruşaydı, arxasında belə bir siyasi əsgəri gücü hiss eləməyəcəkdi. Onlara bu lazım idi, ancaq Türkiyə-Azərbaycan nə etdilər? Azərbaycan Prezidenti bu yaxınlara dediyi kimi bu 2-ci Qarabağ savaşı Azərbaycanın və Türkiyənin bircə şanlı tarixidir. Ona görə də belə məsələlərdə mən cümlə edirəm, həm Azərbaycan, həm Türkiyə gözəl başa düşür. Harada kimə yox demək lazımdır, harada kimlə razılaşıb bilir də bir addım da atmaq olar. Bu mənada, bu dünyada dəyişən geopolitik durumda belə çətinliklər, belə bir problemlər daimi qabağımıza çıxacaq. Ancaq mən əminəm ki, qardaş Türkiyənin gücü, imkanları, onun çox iradəli və ölçü biçilmiş xarici siyasəti Türkiyə üçün də, Azərbaycan üçün də böyük uğurlara gətirib çıxardacaq. Tamamilə sizinlə razıyam Eldar müəllim. Burada belə bir statistik bir məlumat var ki, bu açıq şəkildə də hər yerdə bunu əldə eləmək olar bu rəqəmləri. Rusiya Kırımı 2014-cü ildə işğal eləyəndə Finlandiyalıların yalnız 25% NATO üzvlüyünü dəstəkləyirdi. İndi Ruslar Ukraynaya savaş açandan sonra bu durum köklü şəkildə dəyişibdi. İndi NATO'ya girmək istəyənlərin sayı 76%-ə çıxıbdı. Amma gəlin onda belə bir məsələyə bu tərəfdən baxaq. Siz də bunu çox gözəl ifadə elədiniz, qısa da olsa. Doğrudan da mı Finlandiya və İsveç oturdular və indi başa düşdülər ki, Rusiya ərazi bütövlüyünə, onların müstəqilliyinə çox ciddi bir təhdid. Çünki bilirsiniz ki, Poltava döyüşündən tutmuş, 3 dəfə baş vermiş Rus-Fin müharibələrinə qədər Rusiya ilə Finlandiya arasındakı münasibətlər heç də hamar olmayıbdır. 1939-cu ildə 2-ci Dünya Müharibəsindən əvvəl aralarında baş verən müharibə və ondan sonra əldə edilən neytrallıq anlaşması filan və fəsməkən. İndi məsələ belədir ki, Finlandiya və İsveç elə hesab edirlər ki, NATO'ya sığındıqdan sonra Rusiya irəli gedə bilməyəcək. Çünki hər iki ölkə NATO'nun alyans müqaviləsinin 5-ci maddəsində nəzərdə tutulmuş birgə təhlükəsizlik zəmanəti ilə əhatə olunacaqdılar. İkincisi, bir NATO ölkəsinə qarşı hər hansı bir hücum bilirsiniz ki, bütün üz dövlətlərə qarşı hücum kimi qiymətləndiriləcəkdir. Belə bir ssenaridə hər iki ölkə NATO'ya üzv dövlətlərdən yardım tələb eləyə bilər. Bundan əlavə, 3 nüvə dövləti olan ABŞ, Böyük Britaniya və Fransa NATO'da nüvə çətirindən nüvə dövləti olan Rusiyaya qarşı faydalanacaq. İndi bütün bunlar sanki Türkiyə xariciyyəsi bunu bilmirmi? Türkiyə xariciyyəsi bunu analiz eləmirmi? Təbii ki, bunları çox gözəl analiz eləyirlər və mən belə düşünürəm ki, Blinkindən Çavuşoğlunun Amerikadakı son görüşü də bu perspektivdən baxanda olduqca önəmlidir və Türkiyə burada artıq sizin də bayaq özəlliklə vurğuladığınız kimi Azərbaycan və Türkiyə müstəvisindən də baxanda çox önəmlidir. Çünki bugünə qədər Türkiyə xarici siyasətdə öz prioritetlərini ön plana çıxardırdısa, amma artıq Türkiyə bu məsələlərdə həm də Azərbaycan-Türkiyə prioriteti, Azərbaycan-Türkiyə baxışı ilə də baxır. Bu da təbii ki, bu bölgədə yeni status quo-nun yaranmasına gətirir, çıxarır. Görürsünüz mü, hələ İsveç və Finlandiya məsələsində tam yəqinlik hasil olmayıbdır. Hələ bu danışıqlar gedir, hələ baxaq görək bu NATO-nun içində hansı çatlar əmələ gələcəkdir. Orada da fikirlər dəyişir, orada da müxtəlif yeni-yeni fikirlər ortaya çıxır və görürsünüz mü, indi ortaya atırlar ki, Rusiya Gürcüstana da hücum eləyə bilər. Amma Azərbaycan və Türkiyə münasibətləri o dərəcədə betonlaşmış bir şəkildədir ki, və burada bizi o xarici təhdidlərdən qoruyacaq bir sıra amillər vardır ki, mən belə düşünürəm ki, zaman keçdikcə bunlar
daha bariz bir şekilde ortaya çıkacaktı. Sadece olarak indi bu perspektiften bakanda biz onu gözlemeliyiz ki Türkiye PKK terörüyle mübarizede haklı taleplerine cevap alsın ve bu cevaplardan sonra da yakin ki Rusya artık özü düşünmelidir ki onun hariciyesi 24 fevral tarihine kadar neler elde edebilirdi ve inden böyle ve bu muharebeye girmekle de Amerika'nın da eline yeni fırsatlar verdi ve düştüğü bu vaziyetten de artık çıkış yollarını papağını kabağına koyup düşünmelidir diye düşünürüm. İbrahim Məlim, maraqlı söhbətə görə teşekkür ederim əzizim. Çok sağ olun Eldar Məlim. Bax belə əzizlərim, mən sizinlə xudafizləşirəm, sizi söz ardı gözləyirəm. Gələn həftə Azərbaycanda çox mühüm hadisə baş verəcək. Texnofest festivalı. Biz o festivala xüsusi materiallar hazırlayırıq və sizinlə bu haqda daha geniş söhbət edəcəyik. Ancaq onun hazırlıq günlərində artıq dünyanın diqqət mərkəzində olan bir hadisə baş verdi. 2000 kilometri dəf edib Türkiyədən ağır zərbə pilotsuz uşaqları, axınçılar Bakıya gəldilər. Bununla bağlı video çarxlar indi bütün dünyanın diqqət mərkəzindədir. Gəlin onlara bir yerdə baxaq. Qürur və şərəf hissi ilə.